Salam dostlar, hər vaxtınız xeyir olsun. Bu fotoya diqqətlə baxın. Binəqədi rayon məhkəməsinin hakimi Vüsal Tağıyevdir. 3 az yaşlı uşaq atası, qolları iflic, köməksiz surətdə yemək yeyə, su içə, çimə, tualetə gedə bilməyən, müxalif çıxışlarına görə Binəqədi rayon polis idarəsinin 40-cı polis bölməsinin əməkdaşları tərəfindən şərlənən, 1-ci qrup Əlil Famil Xəlilov barəsində həbs qəti imkan tədbirinin seçilməsi barədə qərar verən Binəqədi rayon məhkəməsinin hakimi Vüsal Tağıyevdir. Belə hakimlər barəsində düşünəndə yadıma Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Həsən Əliyev düşür. Dələduzluqda ittiham olunub 7 il müddətinə azadlıqdan məhrum edilmişdi bu Həsən Əliyev və göndərilmişdi 9 saylı cəza çəkmə müəssisəsinə. Eyni zonda idik. Deyəsən, bir dəfə məhbəs xatirələrimdə yazmışdım bunu. Demək, günün birində dustaq yoldaşlarımdan biri ibtidai və məhkəmə istintaqı zamanı başına gətirilən olmazın oyunlar barədə bu dələduz hakim Həsən Əliyevə nəql edir. Məhkum Həsən Əliyev güya sarsıntı içində kök ötürür. Hansı vicdansız hakim sənin işinə baxıb deyə sual verir. Binəva dustaq da, müəllim, yəqin yadınızdan çıxıb Bakı Ağır Cinayətlər Məhkəməsində işimə baxan hakimlərdən biri elə siz idiniz də. Dostlar, inanın, dustaqlar bu hadisəni gülə-gülə mənə danışırdılar ki, dələduz Həsən Əliyevin rəngi həmin zaman qıpqırmızı olub. Əlavə heç bir reaksiya vermədən kənara çəkilib. Nəyə görə xatırladım bu hadisəni? Bugün Azərbaycanda hüququn və qanunun real məna daşımadığı bir diyarda ilahi ədalətə sığınıb bir insan haqları fəalı olaraq sidqi ürəkdən ifadə edirəm. Vüsal Tağıyev, sizə təxminən dələduz Həsən Əliyevin aqibətini və yaşadıqlarını diləyirəm. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.